Kim deyir cazı almaq lazım? Yaxşı, kim deyir cazı? Kim deyir necə? Bana kim deyir də? Bana Ehsan Zahidov deyib, Vilayət Eyvazov deyib. Kim deyib ki, jurnalist cazı almalıdır? Bax, kim deyib? Bugün bir qrup Müsəlman Birliyi Hərəkatının üzvləri Bakı Şəhəri Baş Polis İdarəsinin qarşısında toplaşmağa cəhd ediblər. Onların iddialarına görə son zamanlar polis bölmələrində dindarların döyülməsi və incidilməsi ilə bağlı, eləcə də Allahın söyülməsi halları baş verib. Dindarlar etiraz qətnaməsini Bakı Şəhəri Baş Polis İdarəsinə verməyə cəhd ediblər. Ətraflı video müraciətdə. Mən Siyabov Xalid Məmmədoğlu. Biz Müsəlman Birliyi Hərəkatının üzvləriyik. Bura yıxılışmaqda bugün məqsədimiz odur ki, polis idarələrində vətəndaşları incidirlər, xüsusən də dindarları çox incidirlər və təhqiramiz ifadələr işlədirlər. Allahın təqdir olunması var polis idarələrində. Yəni, bizə verilən məlumatlar belədir, qardaşlarımızı aparırlar, böyük işgəncələr görürlər qardaşlarımız. Hansı ki, Razı Hümmətov qardaşımız narkotiklə mübarizə aparırdı, onu narkotiklə şərriyib. Salmışlar içəri, iş kəsmişdilər. Məhkəməsi gedən vaxtı qardaşlarımız ki, onun müdafiəsinə məhkəməyə getmişdilər. Məhkəmədən çıxanda qardaşlarımızı maşınlara basaraq apardılar idarələrə, bölmələrə və orada böyük işgəncələr gördülər. Hətta işgəncələr elə bir şeydir ki, yəni biri var fiziki işgəncələr, bunları mənəvi alçatmışlar. Bugün de iddia edirlər ki, heç bir yerdə, bugün iddia edirlər ki, polis bölmələrində iddia edirlər ki, Allah söylmüyübdür, Allah təqdir olunmuyübdür. Ancaq Allah dostların, namaz qılan qardaşlarımıza aparırlar, o cür işgəncələr verirlərsə, bu elə Allahın təqdir eləməkdir, Allahın söylməkdir. Bir də ki, bizim hərəkatın lideri Talib Ağızadə, artıq bugün 19-cu gündür ki, aclıq aksiyası keçirir və bu aclıq aksiyasında da hələ heç bir reaksiya verilməyibdir. Nə polis idarəsi, nə başqa qurumlar. Heç bir reaksiya verilməyib ki, yəni bu aclıq aksiyası nədəndir, səbəbini araşdırmırlar. Allah təqdir olunubdur, dindar qardaşlarımız fiziki işgəncələrə məruz qalıblar, hətta mənəvi alçaldıblar, yəni onlara zor tətbiq ediblər. Bu qədər, yəni bizim əlimizdə də şüarımız odur ki, biz istəyirik ki, bizdəki olan qətnaməni verək, təhvil verək. Ola bilsin ki, əgər dövlət qurumları bu barədə xəbərləri yoxdursa, bundan məlumatları olsun. Adım Siyabov Xalid. Hərəkətimiz var. Üç nəfər inanclı xəyal saxlanılmışdı. Onların talihi ilə bağlı nə baş verdi, nə oldu? Nəyə saxlanılmışlar onlar? Onlara 10 sutka inzibati həbs qəti imkan veriblər. Biz onun işi ilə bağlı Apellyasiya Məhkəməsində müraciət edəmişik. Apellyasiya Məhkəməsində yəqin ki, bilinəcək, vəkil görüşəndən sonra o barədə bilərik ki, onları tam nə üçün saxlayıblar. Yəni, biz məhkəmədə iştirak edə bilmədiyimizə görə bilmirik. Kimlərdir saxlanılan? Saxlanılan biri qardaşımızın adı Nizatdır, Nizat Əliyev, Əlmiyaz oğlu. O biri qardaşların adları yadında deyil, amma belə Sumqayıt vətəndaşlardır bilirlər. Lakin Nizat Biləcərdə qalırdı. Yəni, onu da bilmirik ki, hansı səbəblərdən saxlayıblar. Güya divarı yazıblar, nə bilim, güya nəsə başqa bir şey. Bəs bir nəfərin banka borcu var adı ilə saxlanmışdır? Bugün onu da eşitdik ki, bir nəfərin banka borcu olduğuna görə saxlanılıb. Amma o barədə məlumatımız oldu ki, onun yox, hətta qardaş, hansısa bir qohumunun banka borcu olubdur. Ancaq bankın da borcları vaxtı-vaxtında ödənilibdir. Yəni, bu cür əlimizə bax var. Belə biz də bugün istəyirik ki, bu qardaşlarla bura yığılmaqda məqsədimiz odur ki, verək, qətnaməni verək, yəni buna son qoysunlar. Yəni biz Azərbaycanda yaşayırıq, Azərbaycan vətəndaşıyıq. Biz qıraq bir yerdə yaşamırıq ki, ermənilər bizim düşmənimizdir. Əgər Ermənistanda bizi tutsalar, bu cür zor tətbiq eləsələr, o başqa məsələ, bilərik ki, düşməndir. Amma biz bu ölkənin vətəndaşı olaraq, xüsusilə də inanslı şəxslərə bu cür təzyiqlər göstərilməsi, hətta xüsusilə inanslı olmasın, qeyri-inanslı şəxslər olsun ki, aparırlar polis bölmələrində bu cür işgəncələr verirlər. Biz istəyirik ki, burada Bakı Şəhər Baş Polis İdarəsi olduğuna görə biz fikirləşirik ki, yəqin ki, bu məsələyə burada baxarlar. Yəni, bizi bir qəbul edən olar, biz qətnaməni verərik, ondan da qutaraq. Bunlar Musayev. Əslində,
bu günlərim dövlət orqanları da, xalq da Hacı Talehi təqdir etməlidir. Çünki niyə? Səbəb odur ki, əli biz çəkin xahiş edirəm. Biz o tərəfə durun. Nə qədər sizin intervyu verir. Yəni səbəb odur ki, bu günlərim Hacı Talehi və yaxud da ki din mühafizəkarları əslində hamı təqdir etməlidir. Hökumət özü də təqdir etməlidir ki, bu gün Hacı Talehi və dindarlar özünü xarici belə deyək, vətəndaşlara göstərməyə çalışmırlar. Əslində, bu günlərin azlıq aksiyasına qoşulmuş iş olaraq Hacı Talehi biz belə deyək ki, barəsində narahatıq. İnsanlar 18 gündür artıq, 19 günə keçir ki, Hacı Talehi azlıq aksiyası edir, amma bununla bağlı heç kim maraqlanmır. Ən azından Hacı Talehin talihi ilə bağlı maraqlanmalıdır. Hacı Talehin özü və ətrafındakılar ilə bağlı maraqlanmalıdır. Artıq bu insan 18-19 günə yaxındır ki, azlıq aksiyası keçirir. Amma heç bir hüquqi bir tərəfdən heç kim onunla maraqlanmıyor, heç kim onun talihi ilə maraqlanmır. Burada insanlar azlıq aksiyası keçirir, bilmirlər ki, niyə keçirir, səbəb nədir. Heç bununla maraqlanmıyor. Bu dövlətin insanı deyilmir, bu dövlətin bir vətəndaşı deyilmir. Ən azından bu dövlət öz vətəndaşı ilə maraqlanmalıdır ki, bu insanlar niyə azlıq aksiyası keçirir. Əslində, bəli, əgər iddia eləsələr ki, Allah təqdir olunmuyor, yaxşı, deyək ki, dindarlar bunu yanlış deyil. Bəs axı, biz bildiyimiz kimi YouTube-da da videolar var ki, tərtər hadisələrlə bağlı, hətta bəraət almış şəxslər belə özləri bunu iddia edirlər ki, bəli, onların da bəzi orqanlar tərəfindən şiddətə məruz qaldıqları zamanı həqiqətən Allahın təqdir olunması qeydə alınır. Onlar da bunu iddia edirlər. Hazırda Hacının vəziyyəti budur ki, temperaturları qalxır, temperaturu var, neçə gündür durmadan temperaturu var, halsız vəziyyətdədir. Abbas Hüseyin daha biraz, elə deyək ki, halsızdır, təzyiqi düşüb aşağı, təzyiqini qaldıra bilmirlər. Belədir, yəni vəziyyət artıq 18 gündür ki, məlum məsələdir. Tələbi nədir, nə vaxt hazırlayanlar acaq? Tələb odur ki, ən azından tələb deyəndə ki, sadəcə müraciət edir Hacı ki, bəs bu insanlar öz belə deyək də əslində hüquqi dövlətdən hüquqi tələb edir ki, bəli, insanların inancı, insanların fikri deməkdir, insanların ağlı deməkdir. Cəmiyyətin ağlını və fikrini və düşüncələri təhqir olunur burada. İnsanların inancı təhqir olunmağına. Sadəcə insanların inancının təhqir olunmasının qarşısı alınmasıdır. Bu qədər. You